Muğanlı İsmayıllı Qəbələ avtomobil yolunun layihəsi cari ilin iyulun 29-da İsmayıllı rayonunun Təzəkənd, Ağbulaq, Qoşəkənd avtomobil yolunun açılışı zamanı ölkə başçısı İlham Əliyevə təqdim olundu. Muğanlı İsmayıllı avtomobil yolu paytaxtımızı İsmayıllı, Qəbələ, Oğuz, Şəki, Qax, Sakatalı və Balakən rayonları ilə birləşdirən ən qısa yoldur. Mürəkkəb relyef şəraitində, tektonik hərəkətlərin baş verdiyi 9 ballıq aktiv seismik zonada yerləşən, atmosfer sularının təsirindən sürüşməyə meylli gilincə quruntdan üstünlük təşkil etdiyi dağ yamaclarından keçən mövcud yolda vaxtaşırı torpaq sürüşmələri baş verir. Hər il uzunluğu 40 kilometr olan bu yolu sürüşmələrdən qorumaq üçün təmir tikindi işlərinin aparılmasına, yol uçqunlarının təmizlənməsi və həmin hissələrin yenidən bərpası, qabion divarlarının nişası və sər tədbirlərə baxmayaraq yolda müəyyən problemlər yaranır. Məhz bu səbəbdən Prezident İlham Əliyev Yolun uzunömürlü və davamlı olması sürüşkən ərazilərdə tikinti işlərinə xüsusi diqqət yetirilməsi ilə bağlı tapşırıqlarını verib. Qeyd edək ki, respublikanın mühüm turizm bölgələrinə gedən və ilk dəfə ötən əsrin 70-ci illərində Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə salınmış bu yolun yenidən qurulması Prezident İlham Əliyevin verdiyi tapşırığa əsasən layihələndirilib. Layihənin icrası sözgəna avtobilyonda hərəkət şiddəti yolun yük götürmə qabiliyyətini yaxşılaşdıracaq, yol nəqliyyat hadisələrini, səyahət müddətini və nəqli xərclərini azaldacaq, iqtisadi artımın sürətləndirilməsinə və qonşu ölkələrlə ticarət münasibətlərinin inkişafına təkan verəcək, həmçinin sürücülər və yerli əhali üçün yol hərəkətinin təhlükəsizliyini təmin edəcək. Yolun keçdiyi ərazilərdə iqtisadi potensial daha da genişlənəcək və təbii ki, bu kontekstdə regionda kənd təsərrifatı və turizm daha da inkişaf edəcək. İmamoğlu sonluğu 85.6 kilometr olan bu yol yeniden qurma nəticəsində 9 kilometr qısalaraq 76.6 kilometr təşkil edəcək. Mövcud 2 zolaqlı avtomobil yolu genişləndirilərək 4 hərəkət zolağından ibarət olacaq. Yeni layihə üzərində 8 körpü var. Bunlardan 5 mövcud körpü 4 zolağa uyğun genişləndiriləcək. 3 ədəd körpü isə trasanın dəyişilmiş yeni ox üzərində yenidən 4 zolağa uyğun layihələndirilib tikiləcək. Artıq bu çərçivədə işlər başlanılıb.